Salam əziz dostlar, hamımız monitor qarşısında dayanmadan gözlərimizi yükləməyə vərdiş etmişik. Aramızda az sayda adamlar bu qədər vacib orqanın xüsusiyyətləri və özəlliklərindən xəbərdardır. Həmin özəllikləri sizlərə təqdim edirəm. Maraqlı seyirlər. Qəhvəyi rəngdə gözlər əslində mövcud deyil. Qəhvəyi gözlər mavi gözlərdəki qəhvəyi pigmentin vasitəsilə həmin rəng alır. Gözlərdəki qəhvəyi pigmenti əməliyyat vasitəsilə götürüb həmişəlik mavi gözlər sahib olmaq olar. Sevdiyimiz insana baxarkən göz almacığı 45% böyüyür. Açıq gözlərlə asqırmaq mümkün deyil. Gözlər boz rəngin 5 hüceyrəsini ayırd edir. Hər bir göz 107 milyon hüceyrədən ibarətdir və onların hamısı işığa qarşı həssasdır. Kişilər arasında hər 12-ci adam daltonikdir. İnsan gözü spektrun yalnız üst rəngini, göy, qırmızı, yaşıl rəng ayırd edir. Qalan bütün rənglər həmin rəngin qarşığından alınır. Gözlərinizin diametri 2,5 cm, çəkisi isə 8 qramdır. Orqanizmimizdə olan bütün əzələlər arasında göz əzələləri ən işlək əzələlərdəndir. Gözlərimizin ölçüsü doğulandan ölənə dək dəyişmir. Baxmayaraq ki, burun və qulaqlar bütün həyatımız boyu öz ölçüsünü dəyişir. Göz almacığının cəmi 1/6 hissəsi görünür. Orta hesabla bütün həyatımız boyu təxmin olaraq 24 milyon şəkil görürük. Ən sürətli əzələ göz əzələsidir. 1 saniyə ərzində 5 dəfə gözümüzü qırpa bilirik. Məhz bir göz qırpımında ifadəsi də burada meydana gəlib. Gözlərimiz 1 saniyədə 50 cismə fokuslana bilir. Gözlər tərəfindən beynə göndərilən şəkil və mənzərələr tərsinə göndərilir. Gözlər beyni ən çox yükləyən orqandır. Hər bir kipriyin 5 ay ömrü var. Qədim mayallar çəp gözlüyü cazibədar hesab edir və çalışırdılar ki, uşaqlarının gözləri çəp olsun. Təxminən 10 min il ərzində yer kürəsində bütün insanların gözləri qəhvəyi rəngdə olub. Sonradan Qara dəniz ətrafındakı adamların gözlərində mutasiya baş verib və bu mavi gözlü adamların peyda olmasına səbəb olub. Gözlərin hərəkət istiqamətini müayinə edərkən 98,3% dəqiqliklə şizofreniyanı müəyyən etmək olar. Yer üzərindəki qadınların təxminən 2%-nin gözlərində nadir genetik mutasiya vardır. Həmin mutasiya onlara 100 milyon rəngi ayırd etməyə imkan verir. Kosmonavtlar kosmosda olarkən ağlaya bilmirlər. Bunun səbəbi kosmosdakı səkilsizlikdir. Belə ki, onlar çövrələndə ağlama qəvəzinə gözlərində ancaq göynəmə hiss edirlər. İnsan gözü üçün çox mürəkkəb rənglər vardır. Həmin rəngləri mümkün olmayan rənglər adlandırırlar. Afakiyadan əziyyət çəkən insanlar ultrabənövşəyi şüaları rəng olaraq görə bilirlər. Arıların gözlərində kiçik tükçüklər vardır. Bu tüklər küləyin istiqamətini müəyyən etməyə imkan verir. Mavi gözlü ağ pişiklərin 65-85% olan hissəsi əsasən kardır. Və son olaraq, biz gözlərimizlə yox, beynimizlə görürük. Baxmayaraq ki, mənzərə və şəkillərin bulanlıq və keyfiyyətsiz görüntüsü gözlərin xəstəliyidir. Görmə qabiliyyəti sırf beyin funksiyasıdır. Əziz dostlar, bu videonun da sonuna gəldik. Video xoşunuza gəldisə, bəyənib abunə ola bilərsiniz. Sağda və solda göstərilən təsadüfi videoları izləməyi unutmayın. Sağ olun, salamat qalın.